3 il əvvəl Milli Təhlükəsizlik Nazirliyinin xüsusi əməliyyatı nəticəsində həbs edilən Bank Texnikin Müşahidə Şurasının sabiq rəhbəri Etibar Əli bugündən öz əvvəlki vəzifəsinə qayıdıb. Reportajı təqdim etməzdən öncə bir balaca xatırlatma edim. Etibar Əli 1993-cü ildən fəaliyyətə başlayan Texnika Bankın Müşahidə Şurasının sədri olub və 2012-ci ildə bankın bir sıra yüksək vəzifəli şəxslərlə birlikdə Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşları tərəfindən həbs edilmişdi. Lakin çox keçmədən Etibar Əliyev barədə çıxarılmış həbs qəti imkan tədbiri və səhhətində yaranan problemlərlə bağlı dəyişdirilib və bankir azadlığa buraxılmışdı. Bugünkü təyinatdan sonra isə Etibar Əliyev ANİS-ə eksklüziv müsahibə verib və ədalətin bərpa olunduğunu deyib. 2012-ci ilin 6 martında heç bir əsas olmadan, səbəb olmadan, heç bir demək olar, yəni əsası olmadan demək ölkənin təhlükəsizlik xidmətləri tərəfindən məni evimdən çıxarkən demək MT-nə, yəni Milli Təhlükəsizlik Nazirliyinə dəvət etmişlər və oradan da mən 8 ay demək izolyasiya olunmuşam. Hər şeydən izolyasiya olunmuşam. Həbs əməliyyatından sonra Texnika Bankın mülkiyyətçiləri və adı dəyişib Bank Texnik oldu. Həmin vaxt mətbuatda dərc olunan məlumatlara görə Bank Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun qudası Azərbaycan Beynəlxalq Bankının o vaxtki sədri Cihangir Hacıyevin nəzarətinə verildi. O insanlar ki, rəhbərliyə dəvət olub, o insanların bank sektorundan xəbərləri yoxdur. Onları bir qrup insanların ətrafında birləşmiş onlar və bankı bu vəziyyətə gətirib çatmışlar. Təyin olmuş rəhbərlər bir adama çalışmış. O adamın adında mən bu günləri çəkmək istəmirəm, hər kəsə məlumdur. Bankın əvvəlki nüfuzunun qaytarılması istiqamətində işlərin davam edəcəyini deyən Etibar Əliyev, Müşahidə Şurasının rəhbərliyinə qayıtmasının səbəblərini açıqladı. Haqsızlıqlar barədə müraciət etmişəm və cənab prezidentimiz ölkə başçısı dərhal həmin müraciətə münasibət bildirmiş, müvafiq tapşırıqlarını vermiş və mənim bugün bu banka yenidən rəhbər olmağıma demək göstərişlərini vermişdir. 2012-ci ildən ətrafında bir çox proseslər baş verən bank hazırda faktiki olaraq default vəziyyətindədir. İndi Etibar Əliyevi daha çətin sınaq gözləyir. Bankir özü isə haqq-ədalətin gec-tez yerini tapdığını deyir.